dostlar, bugün İnci Şirketler Grubuna konaq gəlmişik. Sizlərin də Oyal brendi altında tanıdığınız İnci Şirketlerin nəzdində İzə Nəşriyyatının məhsullarıyla sizi tanış etmək istəyirəm. Bu hissədə gördüyünüz uşaqlar məktəbə qədər yaşlı uşaqlar üçündür. Bu hissədə və bu hissədə və İzə Nəşriyyatının yeni nəşirləri ilə sizi yaxından tanış etmək istəyirəm. 3-cü və 4-cü sinif üzrə olan Sehirli Sözlü Mənti kitabları, Zəkə, Diqqət, Oyunlar və Təfəkkürünüzün inkişafı üçün çox gözəl bir vəsaitlərdir. Və uşaqlar, eyni zamanda İzə Nəşriyyatının 1, 2, 3 və 4-cü siniflər üçün həm məntiq, həm Azərbaycan dili, həm diyetikdən olan vəsaitləri ilə offsite dükkanlarından yaxınlaşıb əldə edə bilərsiniz. Çox maraqlı, çox əyləncəli, çox sevəcəyiniz vəsaitlərdir. Əsas xoşumuza gələn, uşaqlarla işlədiyimiz zaman ən xoşumuza gələn üstünlüklər, testlərimizin ondan ibarət ki, kitablarda təkcə testlər, çalışmalar yox, eyni zamanda sizin təkrar etməniz və öyrənməniz üçün, bilinizi möhkəmləməsi üçün qaydalar da mövcuddur. Həm qaydaları oxuyursunuz, məlumatlar tam şəkildə sizin üçün aydın olur və davamlı olaraq testləri və çalışmaları birlikdə həll edirsiniz. Uşaqlar, və uşaqlar, bu bölməmizdə öyrədici kartlar var ki, rəqəmlər, meyvələr, nəqliyyat vasitələri, daha sonra bitkilər haqqında, heyvanlar haqqında olan kartlarla uşaqlarımızın valideynlərə kömək olaraq uşaqlarımızın dünya görüşünü artıra bilərik və Azərbaycan və Rus bölmələri üçün belə rəqəmlərimiz var. Seriyalar müxtəlifdir və uşaqlar ən üstün keyfiyyətindən biri də ondan ibarət ki, şəklin yanında həm verir deməli şəkli, həm də şəkil haqqında olan nəyə ki rəngdirik, həmən şəkil haqqında məlumatı ətraflı şəkildə sizlər üçün verir. Uşaqlar, bu bölməmizdə deməli məktəblər üçün misal kitablarımız 1-ci, 1 və 4-cü siniflər üçün 3000 misal kitablarımız var. İzə Nəşriyyatının offsite dükkanlarına yaxınlaşıb əldə edə bilərsiniz. Daha sonra uşaqlar, belə bir fəsillərlə bağlı çox maraqlı, çox xoşa gələn bir şəkildə belə bir nəşirlərimiz var. Göz oxşayan şəkildə içində uşaqlar həm şəkillər, həm də məlumatlar var. Fəsillər haqqında. Aha, daha sonra isə uşaqlar, İzə Nəşriyyatının ingilis dili. Uşaqların ingilis dili öyrənməsi üçün çox gözəl vəsaitlər var. Kiçik yaşlarından bilirsiniz ki, ingilis dilini öyrənmək daha gözəldir, daha maraqlıdır və daha yadda qalan olur. Nəşirlər də uşaqlar, baxın, bu şəkildə içində sözlər, məktəbə getmək üçün uşaqlar, məktəb ləvazimatları səhifəsidir bu. Baxırsınız, şəkil var, yanında ingilis dilində verilibdir sözlər. Daha sonra isə bədən üzvləri ilə bağlı var bu şəkildə. Daha sonra ABC olanını da gəlin baxaq. Həm uşaqlar rəngləməli, həm də belə şəkillərin altında deməli. Verib zürafə cirəf. Cirəf sözü C hərfi ilə başlayır deyə verilibdir. Çox maraqlı, çox gözəl. Mənim də çox xoşuma gəldi. Aha. Daha sonra uşaqlar, bir də belə bir vəsait var ingilis dilində. Həm uşaqlar ingilis dilini öyrənəcəksiniz, həm də maraq. Vaxtınızı maraqlı keçirdəcəksiniz. Bu şəkildə. Uşaqlar, bugünlük İnci Şirkətlər qrupundakı gəzintimizi sonlandırırıq. Sonlandırmamışdan öncə sizə İzə Nəşriyyatının sınaqları haqqında məlumat vermək istəyirəm. İzə sınaq nöqtə, İzə nöqtə, az saatinə daxil olaraq İzə Nəşriyyatının ödənişli sınaqlarından yararlana bilərsiniz. Eyni zamanda sınaqlar bəzi vaxtlarda ödənişsiz də təklif olunur sizlər üçün. Ödənişsiz sınaq imtihanlarından da yararlana bilərsiniz. Uşaqlar, növbəti videolarımızda görüşənə qədər hələlik.